Bismillahirrahmanirrahim. Ulu Tanrı'nın adıyla. Milyonlar şükür olsun Allah'a ki bizi yarattı, yok yerden yarattı ve ömür verdi ve bu günü de kısmet eyledi. Bu günleri çok güzel gün oldu. Daha bir güzel günü geçirdik. Ve bu güzelliğe 200-ci Cəhalət mühəndisliyinə qələbə adlı programın aparmağı ilə keçirik və bu özü elə sevinmək yeridir. 350-400 saata yaxın türk dilini öyrəşməyə, türk dilinin uyğarlığı ilə, dil uyğarlığı ilə, yazı uyğarlığı ilə, ədəb, mərifət, ərkan uyğarlığı ilə, insaniyyət uyğarlığı ilə, düşüncə uyğarlığı ilə, din anlayışı uyğarlığı ilə, yaşam anlayışı uyğarlığı ilə, insanlıq anlayışı ilə, hünər, texnoloji, döktürlük, dava, dərman, bunların hamısının sahələri ilə tanış olmağa çalışmışam. Türk dilin yazıb oxumağa çalışmışam. Məncə, mənim üçün müvəffəqiyyət hesab olur. O CV və rezüməmdə yaxşı yer alar məncə. Hər halda bir dənə başarmadığım bir dili sıfırdan başlayaq, həm də ən çətin sahədə, yəni əlyazma oxuma və əski türkcə dedikləri şeydə başladım və özümü educate eləməyə, təlim verməyə, öyrətməyə, təlimə, tərbiyyətə adət verdim və bu günlərdə bunun 200-cüsünün şadlığını keçirdirəm. 200-lük mənim 200 illığım Türkiyə Cumhuriyyətinin 102 illığına müsadif olub da aynı gündə. Orada da 29'u, burada da 29'u ayın və orada da şənlik elirlər. Mən də burada şənlik elirəm. Həm Türkiyəmizin Cumhuriyyət tarixinin, Türkiyə əlbəttə dedim Osmanlının bu canişinidir. Yəni taza bir sistemdir. Cumhuriyyət adında xilafətin qarşısında, səltənət demirəm, xilafətin qarşısında taza bir sistemdir, amma o sistemin davamıdır. Çünki o sistemin içində yaranıbdır. Və o sistemin usullarına da yaranıbdır. Yəni yeni bir sistem yaratmayıblar. Gərək anayasa dəyişiliydi, anayasa yazılıydı, olmadığı üçün, yazılmadığı üçün həmən anayasanın bir bəndində Cumhuriyyətdə elam elədikləri üçün onun devamı da hər halda Türk dünyasına, Türkiyədə yaşayan tüm insanlara, türkü sevənlərin hamısına mübarək olsun. Mənim özümə də bu 200 proqram mübarək olsun. Çox sevinirəm. Allah'a min mərtəbə şükür, milyonlar mərtəbə şükür ki, mənə bu tövfiqi verdi və mən bu günləri 200-ci bölümü açıram. Görək ki, hangi kitab bu günləri şansımıza gələcək oxumaq üçün. Gedək görək ki, o 170-80 kitab ki indirmişdik, onlardan hangisi qalır? Tamam, burada indi. Dünənləri əgər yəni keçənki proqramda, indi yadımda deyil, Meyracnaməni oxuduq. Yazıb da Uyğur. Amma mən orada oxudum, əgər Meyracnamə olsaydı yadım, baxım görüm o deyə yox. Yox, bu o deyil. Amma Meyracnamə idi. Bu, mən mütməinnəm ki, belə bir kitab oxuduq. Amma o bu deyildi. Yəni Meyracnamə oxudu. Ehtimalən çox gəlmişəm üstüq. Bunu getməliyəm. Biraz dalıya görək ki, onu harada Münacat Peyğəmbəri, Farizə, Nəsihətnamələr, Maarif-i Nəsihət, Məcmu Sənayi, Fuzuli xətti. Bunu Fuzuli xəttini dünən oxuduq. Əgər yadımda olsa, bu bir şey Meyracnaməyə görə oxumuşdum. O zehnimə gəldi, amma indi oradan gezək o kitabın şeiridir, yəni üstündə yazılan adına bir gəlmirdi.
Bu nə min oldu bunun adı? İsmail Haqqı bu risalə bir dənə sonra da Hazar risalə bu İsmail Haqqı da, amma bir dənə də Meyracnamə var idi, oxuduq. Hər halda bundan keçək. Mən bu günləri Fuzuli xətti dünənləri bu yəni keçmiş proqramda bunu oxumağa çalışdıq. Biraz oxuduq, biraz da zora düşdük əlbəttə. Hər halda bir taza işdir başlamışıq. Münacat-ı Peyğəmbəriyə baxaq. Yarının içində burada deyək ki, yadımızda qalsın farziyyə. Ehtimalən fərziyyə olacaqdır, amma sabahları baxarıq, görürük ki, bu nə deməkdir? Görək bu kitab nədir? Elə bir ki, bu kitab belə bir şey oxumuş, bunun əlbəttə möhürləri tanış gəlir. Kitabın biraz kiçiklədək, bu səhviyyə yerləşsin, əvvəl bunun bir vəziyyətinə baxaq. Kitabın adı Münacat-ı Peyamiri ya Peyğəmbəridir. 14 səhifədə, yəni 28 səhifəlik bir kitabdan danışılır ki, onun bir neçə cildidə səfədir, səfənin içidir, axır səfədir, bunlardır. Kiçik bir kitabdan danışılır. Ədəbiyyat kitabxanəsi 2-3 dənə möhür vurulubdur. Sonra da İstanbul Universitetinin kütüpxanəsinin möhrü vurulubdur. Sonra da aşağıda bir ayrı möhür vurulub. Onu biraz yekəldim, görüm oxuya bilirəm. Münacat-ı Peyğəmbəri kitabın adıdır. 583 nömrə ilə Ədəbiyyat kitabxanəsində yazılıbdır. Bir dari, hala hər nədir bu yazılıbdır. Burada çoxlu ədədlər yazıblar. 430, 946 və bu aşağıda Darülfünun ki, o günlərdə Ədəbiyyat Fakültəsi. Bu Darülfünun Ədəbiyyat Fakültəsinin kitabıdır ki, keçənlərdə bir dənə buradan kitabı oxuduq. Dedik ki, indi gedibdir Cumhuriyyət kitabxanasına. Tədqiq eyləmişdir, edilmişdir, üzr istəyirəm. Tədqiq edilmişdir, möhrüdür, bura vurulubdur. Kitabın hər yerinə yetişən bir möhr basıbdır. Kitabı görürük beləsi, əli yazma xəttidir. Türkcədir, bir iki kəlməyə diqqət elədim, türkcədir. Yenə burada fakültə möhrü vurulubdur. Görsənmir. Kitab gözəl qalıbdır. Ora burasında biraz iradlar görünür. Məsələn, burada irad görünür. Elə bir kağız yapışdırıblar. Ya burada görünür ki, su tökülübdür. Burada kağızı yenə sirişomunla, kağızla yapışdırıblar. Şirazədən cırılmışmış. Təmir eləyiblər. Gözəl təmir olubdur. Görünür ki, qırmızı xətt ilə, nöqtələrlə ya virgüllərlə cümlələri bir-birindən ayırıblar. Xətt və yəni nöqtə və virgül görünür. Yəni həm bunu virgül deyə bilirik, həm nöqtə deyə bilirik, həm də ki nöqtə ayrı, virgül ayrı deyə bilirik. Bəzi kəlmələrin üstündə də qırmızı xətt çəkilibdir başının üstündə ki, o əhəmiyyətini göstərir. Amma buradan bir qırmızı xətt görməmişəm yazıla. Burada da bir şey yazılıbdır. Molla Cami fərmayət kullu ma fil koni və hum اجسان یا احیان او اکوس فی فرایا او تلال. Bu nədir, nə deməkdir? Ərəbcədir. Başda burada yenə də bir mol əhyaya mavti sənin feilindir. Fa dilərəm ki, səhih olmuş olsun. Burada bir şey yazıbdır. Keyfə tuhyil mavta. Nə cür əhya edər, əhya mavta sənin feilindir. Ölünü nə cür diri eləmək sənin işindən gəlir. Cəlib düşüncədir. Mən bunu çox sevdim. Yenə də o, hər deməli burada ki, su dedim və tökülübdür. O davam edir, hələ eyni şəkildə davam edir. Kitabın da burası cırılması davam edir. Çəsbi yazılıbdır. Zahirən tamam səhifələr ehtimalən burada cırılmışmış, bəlkə onun əlamətidir. Ortası kitabın şeyi görmüş gəlir nəzərə, amma o cür də ola bilər, olmasın. Yəni gözəl xətt ilə yazılıbdır. Bu gözəllikdən mənzurum odur ki, eləyə bilərəm, mən ki, türk dilində savadsızam və təlim, tərbiyyət görmək bizə haram eləmiş fars hakimliyi.
ona rəğmən eləyə bilirəm ki, kitabı oxuyum, onu düşünüm, ondan ilgi qurum, ondan öyrənim, onun düşüncələrini anlayım, anlaşmağa çalışım, onun əxlaqı ilə, irfanı ilə, dindən təb olan baxışına ya anlayışına tanış olun. Kitabın cildini görürük eşikdə. Qırmızı və parçadan olan bir şeydir. Eyni halda bunun da özünə görə bir çərçivəsi vardır. Qırmızıdan biraz tox qırmızı ilə. Qeydaq kitabımızın əvvəlinə bu kitabımızdan bir neçə səhifə oxuyaq, görək ki, nə gəlir. Bismillahirrahmanirrahim. Kitab çox sadəcə yazılıbdır. Dövrəsində də heç bir çərçivəzat çəkməyiblər. Amma sətirlər bir-birinin qarnındadır. Yəni sətirlər bir-birinin qarnındadır, kəlmələr bir-birinin içindədir. Əl xətti də fərqlidir biraz. Dediyimiz kimi, hər əl xətti hər insanın özünün barmağına aid olduğu rəddi kimi əl xətti də eyni ona da özü münhəsir bir fərdidir ya da ki, təkdir, ikisi yoxdur. Bunu biz gedək görək ki, burada nə yazır. Ona görə bəzi kəlmələr bəlkə oxumaq çətin olar, amma çalışmağa yer var. Bismillahirrahmanirrahim. سزای شکر سپاس یا سرای شکر سپاس و لایق ثنای بیقیاس اول جناب جلال احدیتtir ki ol sərapərdi qədəmdə ehtimalən qədəm yəni geçmiş qədəmdə kuntu kənzən məxfiyyən muqtəzasınca yəni bu hədisin mənası üzərinə muqtəzasınca məfatih qeyb ilə xəzani cud ismi batini fəth eylədi. Axır gəncini ismi zahirdən əyanə nemət vücud isar edib. İndi burada edübə əgər diqqət eləsək, bir dana ahu kimi bir şey yazıbdır. Mən edüb oxuram. İsar edib zəmin asmani xil'əti لطیف روحانی و تشریف şərif cismani birlə müşərrəf qıldı. Qırmızılar nöqtədirlər. Burada gördüm. Bəs necə? Burada bir pesər kimi bir şey görsənir, amma bilmirəm bu nə oxuna bilər. Pəs rincəyə nəticə əlbəttə. Pəs nəticəyi müqəddəmat. Pəs oxuram bunu. O reç vardı, onu mən elə sığın o oraq kimisini oxuram. R oxumuram. Pəs nəticə müqəddəmat icad kainat anun ənvar mərifəti və əsrar mühəbbəti oldu və müstəhəq salavat namadud ol mərkəz dairi vücud Həzrət Ruh Əzəm Əhmədi və ol can pak Muhammedidir ki آفتاب شرع و دین و خاتم النبیین oldu و مستوجب تحیات نامحدود آنون آل و اصحابdır ki مسابیح ظلمات زلالت və məfatih xəzayin hidayət oldular. Bu da qırmızı, bədu taza bir mətləb başlandı. Buradan Həzrəti Allah Təbarək və Teala'ya salam salavat göndərdi. Sonra da Həzrət Məhəmməd və onun alinə və əshabinə salam salavat göndərdi. Və bədu. Çünki ol cənab səadət bəxş və bəxşin də r yazıbdır. Mən r dahi təşxis verdim ki, bu oraq kimi olan yeri şeydir, r kimi yazır. Tamam. Və mərhəməti. Pəs çünki ol cənab səadət bəxş və mərhəmət şuar məxdum afaq مولا الملوک علی الاطلاق و بالاستحقاق منبع البر و الحسنات کریم الذات شریف الصفات محب العلماء و ملاذ الفقراء کمال الدنیا و الدین İsmail bəy İbni Məlik İsfəndiyar. Kimdir görək bunun adını yazaq, hər halda bu kitabın adından sonraki münacat-ı peyğəmbəridir, peyğəmbəridir. Münacat-ı
پیغامبری kitabını adı. Ondan sonra bu kimdir? İsmail Bək bin Məlik İsfəndiyar. Əlallah şə'nəhu fi hazihi dar fi daril qərar. Canından boyunda mühəssillərinə işarət-i şərifə bu vəçlə olundu ki, ol muxtar konin və فرات حضرتین سید المرسلین صلوات الله علیه و علی سایر النبیین حضرت رسالتون مقام سلوکində səcdəyə varıb məratib توحیده علاوه şərqi o əlavə tərəqqi də oxumaq olar və bərsəbil icmal işarət qılıb ilahi əuzu bi əfvikə min iqabikə və əuzu bi rizakə min səxətikə və əuzu bikə minkə la əhza səna'ən əleykə əntə kəma ateytə əla nəfsik. Bu münacat etdiyi kələmat mərmuzənin əsrarini beqədril imkan kəşf eyliyüm. O İsfəndər cənabları deyibdi ki, bu bir dana burada hədis deyibdi, onu şeylə. Kəşf eyliyüm və dəxi Davud Nəbi əleyhissalamı bir dana eyni, kiçik eyni, bir dana da min yazıbdı. Oradan bilirəm əleyhissalamdır. Yəni mən bunu indi yavaş-yavaş daha oxumaqla başlayıram. Məqam-ı şükür və məqam-ı şükrdə izhar əcz ədəb-i ilahi. Burada əcz ədəbdə bir qırmızı bir şeylər qoyub, bilmirəm nəyə qoyubdu onları. Çünki izhar ədəb-i ilahi. Keyfə əşkürkə və şükri ləkə ni'mətən uxra minkə tucibu ələ şükr. Necə sənə bir şükr eləyim ki, o şükrün özü bir nemətdir ki, ona bir şükr eləsən yenə də şükr vacibdir. İlahi keyfə əşkürkə və şükri ləkə ni'mətən uxra mink. Səndən bir şükrlük elirəm, o şükr özü bir nemətdir ki, ona bir şükür lazımdır. Tucabu ələ şükr, yenə də o şükrə bir şükr lazımdır, o nemətə. Dur ki, kəlamın mənisi be həsəb taqə şərh qılım. Bunu istəyir şərh eləyə. Hədisi nə idi? O dua bir dana hədisdir. Duadır. İlahi əuzu bikə. Bunu da yazaq burada. İlahi əuzu bikə min iqabikə və əuzu birizakə min səxətikə Tamam, bu da və əuzu da qalsın buradan bu üzəsi. Bunu deyir ki, istəyirəm bunu mən o cənabın istəyi üzərində dediyi kəlamın mənisi be həsəb taqə şərh qılın. Bəlkə məqam münasib qəvaid əhli təhqiqdən bəzi fəvaid dəxi zəmm eyliyəm. Ayrısılardan da bir şey zəmm eləmək, yapışdırmaq. Zəmimi kərdən də farsda işlənir, o da elə. Yəni yapışdırmaq. Bir məktub yazdım, ona bir əks əlavə elədim, qoydum, artırdım. Artırmaq anlamına da gələr türkçədə. Amma zəmmin öz təhdül ləfsi deyirlər. Yəni özün öz məna eləsək, onlar yapışdırmaq. Təmri yapışdırırıq məktubun üzərinə, namənin üzərinə. O olur zəmimə. E-mail birinə göndəririk, ona bir faylı da yapışdırırıq. O yapışdırmağa zəmm edir. Lacərəm işarəti mutaibə imtisal gətirib
lacerəm işarəti mutaibə imtisal gətirib məvani həmid iltifat etməyib. شعر سخن درست تعلق به گوش شه دارد مصرعینی təzəkkür eylədim. Bir dana şeir gətirdi ora. Pəs Qəvvas fikrim gögülün bəhrinə tələb bu zikr olunan məarif ilahiyyə dürlərini ilahiyyə dürlərini təşdid yoxdur türkcədə. Dürlərini ibarat-ı şovqəngiz və səfa-amizlə lisan-ı türki sahilinə istixrac eylədi. Lisan-ı türki sahilinə, sahil okyanusun ortasından ki gəlirsiz sahilə ona deyir. Deyir ki, lisan-ı türkinin sahilinə, yəni ortasından gəlirəm qırağa ki adamlar düşünsünlər. Gəmi gərək orada durar ki adamlar düşələr, inələr gəmidən yerə və orada yaşayələr o türkü dilində. Türkü sahilinə istixrac eylədi ta ki ol məxdum müşaru ileyhün şərəfi mütaliələrinə vasil olacaq. Burada bir şey yazıb da əgər eləyə bilsəm bunu oxuyam. Şəbəhcə şəhnəsincən. Burada bir kəlmə yazıb oxuya bilmirəm. Düzünü axtarsaq şəbəhincə nə ola bilər? Şübhə nə o da deyil. Vasil olacaq şübhə hincən qəlbinə cəla verdiyi dəmdə ki İbnül Müluk min ləzzətinə mənadır ya məqamdır. Bu əbd fəqirlərini xeyr dua ilə yad edib eyni inayətlə mülahizə etməkdə kəma hüvə dabətü təqdir kəma hüvə dabəhul qədim dəriq etməyələr. İnşallah Teala həmişə Haqqı Cəllə Cəlaluhu dərgahından məsul oldur. Məsul olmaq, yəni istəyim odur Allahın dərgahından. Məsul oldur ki, əbsar bəsabiri fəri əbsari bəsabərfəri nur hüveyda ilə mükəhhəl və qəvaid-i əqaid yenə də burada onu yazıbdı. Tamam, başlatdığına axıdı. Dərgah Haqq Cəllə Cəlalı dərgahından məsul oldur ki, əbsar bəsairimizi nur hüveyda ilə mükəmməl və qəvaid əqaidimizi hüsn-i inayətlə müsəddəd və möhkəm qılə. Amin. İnnəhu qaribun mucib. Bunun üstünə xət çəkibdi, nöqtəni də qoyubdu. Qırmızı xət və nöqtəni qoyubdu. Amma məqsudidə şuru etmədən bir qəç istilah və müqəddəmat ələl icmal zikr olum. Əvvəl gərək bir də tərif verə bəzi kəlmələrdən, bir istilahlardan ki, mənzur bu kəlmədən ki, mən burada işlədəcəyim kəlməni nə anlamda işlədirəm? Hər kəsən özünün beynində olanı onlarla mən dediyimi düşünməsin. Bəlkə mən bu kəlməni yazıram, bu kəlmədən muradım nədir? O anlamda düşünün. Yoxsa başqa bir anlamda düşünsəz, o fərqli yola getmərik. Siz bir ayrı bir şey düşünərsiniz, mən də bir ayrı bir şey danışıram. Onun üçün gəlir deyir ki, əvvəldə əmma məqsudə şuru etmədən bir qəc istilahi və müqəddəmati ələl icmal zikr olum ta ki şuru asan gələ və hüvəl müstəfad istilahat müstəani istilahat budur. O da işlənən faydalı istilahlar budur. Şey yarısıca
Yarı, yarısı. Yar kəlməsi də demişdik, yar sözü də oradandır. Mənim Şəhriyar rəhmətliyin şeiri gəldi, zehnimdən uçdu getdi. Bir istirdim onu bir ləhzə gətirəm. Yarısı da budur. Şey yarısıca çizi der əhli sünnət mevcudu itlaq edərlər. Mahiyyəti oldur ki, mahiyyət oldur ki, mahiyyət nədir? Əvvəl kəlməyə mahiyyəti danışır. Mahiyyət oldur ki, vücudə ya ədəmə və yaxud ikisinə belə əla səbilun nəzərə nəzər edə qabil olə. Mevcud odur ki, vücudə. Mahiyyət nədir? Mahiyyəti məna eləməyə çalışdı. Oldur ki, vücuddə ya ədəmdə. Ədəmə. Vücudə ya ədəmə. Yəni, məsələn, deyirik ki, beş başlı adam yoxdur. Amma bu şeydir da, yəni təsəvvür eləyə bilirik. Ədəmdir, yoxdur. Ədəm yəni yox. Vücud da, yəni məsələn, mən. Bu qələm. Bu da vücuddur. Mahiyyət buna nədir? Vücudə ya ədəmə və yaxud ikisinə belə əla səbilil infirad. Hər birinə tək-tək. Hər birinə tək-tək qabil ola, demək ola. Mahiyyət bu nədir? Qələmdir. Buna demək ola. O nədir? Beşbaşlı əjdahadır. Beşbaşlı adamdır. Ona da demək olur. Mahiyyət odur ki, buna dedik. Qələm, beşbaşlı əjdaha, televizyon. Kitab. Türkçe kitab. Tamam. Mahiyyət odur ki, vücudə ya ədəmə və yaxud ikisinə belə əla səbilil infirad qabil olə. Məfhum oldur. Məfhum nədir? Əvvəl mahiyyət, sonra məfhum. Məfhum kəlməsi nədir? Məfhum oldur ki, əql onu təsəvvür və idrak edə. Əql, məfhum o şeydir ki, onu eləyə bilək, təsəvvür eləyək və idrak eləyək, anlayaq. İdrak, anlamaq. Təsəvvür, zehnimizdə ondan bir şəkil quraq. Zehnimizdə ondan bir şəkil olsa, o təsəvvür olur. Məsələn, dedik, beşbaşlı adam. Yoxdur, amma biz onu yarada bilirik beynimizdə. İnternetə də indi bu AI-lar gəlib, onlara desək ki, məsələn, bir dana mənim əksimi beşbaşlı adam seçər, görsədər. O cür. Məfhum oldur ki, əql onu təsəvvür və idrak edə. Əlbəttə, əql məsələsi, bilmirəm, tərif olub ya yox. Bu əql məsələsi ondan çox-çox mühümdür. Çünki əql deyə bir şey yoxdur məncə. O şey ki, biz ona əqli deyirik, o məcmui alverlərdir ki, uşaqlığımızdan indi sinnimizə ki, hər neçədir fərq eləməz, dədə-nənələrimizlə, bacı qardaşlarımızla, yoldaşlarımızla, qonşularımızla, famillərimizlə, mal heyvanlarımızla, dağ-dəri ilə, ağacla, gül ilə, bağla, havi ilə, nə bilim, gecə ilə, günüzü ilə, isti ilə, soyuğu ilə, acı ilə, xoş ilə, turş ilə, şirin ilə, bunlarla ələ gətirmişik mədrəsədə, radyodan, televizyondan, kitabdan, oradan, buradan, məsciddən, mənbərdən, buradan ələ gətirdiyimizin. Buna deyirlər əql. Bunları, əlbəttə, əql bunları şey edir da, yəni, məsələn, hər bir, o şey ki, əql deyirlər, məncə, əlbəttə, mən dediyim, mən düşündüyüm əql sözündən budur ki, əql o şeydir ki, bunları salıb çıxırsan, salıb çıxıb bir nəticə yetişəndə deyirsən əql. Yəni, onlar hərəsi özü ayrı bir şeydir. Amma sən bir ayrı nəticəyə çıxsan. Bunu o Almanlı filosof deyibdir ki, bir tez var, bir antitez var. Bir gecə var, bir gündüz var, bir də sentez var. Yəni, bunların içindən bir nəticə çıxardırsın. Məsələn, bir çıraq yandırırıq, onu çıxardırıq ki, nədir aydın eləyək ki, gecə gündüz olsun, gündüzdə də şey. Məsələn deyirəm, bu cür misal vurdum. Amma əslində budur ki, məsələn, deyirik ki, dedim, əql özü məsələn. Əqli ilə misal bulsaq, sentez o əql mənim nəzərimə sentez olur.
Yəni bir şeylər vardı ki, qarma qarışıq çıxırlar. Bunları bir-biri ilə qarışdırmaq məlumatdır. Əql o zamandır ki, oradan bir nəticə çıxardır ki, elə də belədir. Bir yol açırıq. Ona deyir əql. Amma bilmirəm tərif olub İslamda ya yox. Müsəlmanlar tərif ediblər əql sözün ya yox. Çünki nəzərimə gəlir ki, xüsusən fəlsəfələr, ariflər, irfanlar əqli mütləq bilirlər. Deyirlər əql var, özü bir ayrı mövcuddur. Onun üçün bəzi adama deyirlər ki, sən əqilli deyilsən, mən əqilliyəm. Yəni hər kəs məsələn 2 kitab olub, o oxuyub əqilli hesab olur. Ya hər kəs filan paltarı giyinib, başına filan şeyi bağlayıbdır, ya filan börkü qoyubdur. Fərq eləməz o molla olsun, ya danışqah olsun, onu istəyirəm deyəm. Onun əqli çoxluğuna deyil, məlumatı çoxluğuna dəlildir. Əqil o deyil. Mümkündür bir dənə uşaq, ya bir dənə böyük, mədrəsəyə getməmiş ola, dərs oxumamış, amma ondan yaxşı ağıl sentez eləyə bilər. Məsələn, mən bu son günlərdə bir uşağı gördüm. O dükanda nənə dədəsi ilə gəlmişlər şey almağa. Bu dəstgahın üstünə hər şeyi sken edirlər, qoyurlar dəstgahın üstünə. Gedir o tərəfdən adamlar pulun verirlər, gedərlər da. Orada o içməli su var idi, onun dəstgahın üstünə tərsə fırlanır. Dəstgah gedirdi məsələn qabağa, o dalı fırlanırdı, onun tərsinə. Uşaq birdən-birə qışqırdı dədəsinin üstünə, bax bura gör niyə belə fırlanır. Məsələn, mən burada təəccüb elədim ki, bu uşaq Newtonun qaidəsi, nə bilim filan kəsin qaidələrini ki, onlar o yaşda çıxardıblar, bu uşaq indidən kəşf elədi bunu. Ki, əgər bir şey məsələn qabağa tərəf getsə, bir fırlananı qoysaq onun üstünə, o qabağa gedən tərəfin tərsinə fırlanar. Buna əql elədi. Orada nə idi? Bir şey qabağa gedir, bu da gərək qabağa getsin, amma qabağa getmir, dalıya gedir. Burada bir təəccüb elədi. Bir dənə indi burada nəticə alsa o uşaq, bilmirəm aldı ya yox, amma qışqırmağa yəni bu şey burada bir nəticə alır. O nə oldu? Sentezdir. Əql orada çıxır eşiyə. Yoxsa o fırlanırdı, bu da tərsə fırlanırdı, ikisini də görürük, heç saymırıq məsələn. Orada əql işə düşmür. Orada məlumatdır. Hər halda, buna görə indi görək əqli də məni eləyəcək yox. Mahiyyəti dedi, məfhum. Məfhum oldu ki, əql ani təsəvvür və idrak edə. Cüz'i nədir? Kəlmə-i cüz'i. Cüz'i. Şul məfhumudur ki, təsəvvür olunduğu vaxt anda təəddüd və iştirak vaqe olmağa mane ola. Cüz'i o şeydir ki, deyir o zaman ki, cüz'i şul məfhumudur, bir məfhumdur. Məfhumu dedikdə indi nədir? Ki, əql dedik onu təsəvvür və idrak edir. Hər nəyi ki, təsəvvür edir, ona məfhum deyir. Qavram, türkçəsi qavram. Cüz'i şul məfhumdur ki, təsəvvür olunduğu vaxtda, o zaman ki, onu gətiririk, 5 başlı insan. Deyək, 5 başlı insaf. İnsaf əli. Tamam. Vaxtda anda təəddüd və iştirak vaqe olmağa mane ola. O zaman onu deyək ki, bunu həm çoxaltmaq, 10 dana insaf əli, əlbəttə yarada bilirik təsəvvür zehnimizdə. Məfhum budur. Amma deyəndə insaf əli bir danadır da, bu 2 dana insaf əli deyil məsələn. Yoxdur, yəni tarixdə də yoxdur. Mən bildiyim qədər, bir nəfər məndən qabaq varmış, bildiyim qədər. O ölübdür, ondan neçə il sonra bəlkə mənim adım, onun adım mənə qoyublar, ya mənim adım ondan götürüblər, bilmirəm. Məfhumdur ki, təsəvvür olunduğu vaxtda anda təəddüd, çoxluq və iştirak. Bunun üstündə səhim olmaq. Vaqe olmağa mane ola. Cüz'i o şeydir ki, cüzdür. Bu küllü deyil, böyük deyil, cüzdür, kiçik bir şeydir. Məsələn, deyək ki, indi buna misal vursaq. Cüz'i istəyirəm misal vuram ki, külli nədir? Məsələn, deyirik kitab. Mənzurumuz hangi kitabdır? Hər kitaba əlimizi qoysuq, o kitabdır. Amma desək ki, Münacat-ı Peyğəmbərinin filan tarixdə yazılmış nüsxəsi. Diqqət buyurdunuz nədir oldu? Cüz'i oldu da. Bir dənə Münacat Peyğəmbərinin çoxlu nüsxələri ola bilər. O nüsxələrdən hətta biri, bir nüsxə yazılıbdır. Məsələn, bir tarixdə 50 nüsxə yazıla bilər. Deyək ki, o 50 nüsxədən Həsən yazdığı nüsxə.
Bu qədər. Deyir ki, onu həm təəddüd olmaz onda, yəni onu çox ad demək olmaz ki, 10 danadır. Yox, 10 dana deyil, bir danadır. Məsələn, deyək ki, mənim bu gözlüyümü hesab qoysaq. Gözlük, tamam dünyada gözlüklərin hangisindən üst əl qoysaq, bu məfhumdur. Yəni, gözlükdür. Amma o zaman cüz'idir, məfhumi, cüz'i bir məfhumdur ki, deyək ki, İnsaf Əlinin yaşıl əlində tutduğu gözlüyü ki, qoydu gözünə. Bu bir dana gözlükdür. Bunun 2 dana və şərikliyi də yoxdur. Cüz'i belə bir şey anlama gəlir. Cüz'i şur məfhumdur ki, təsəvvür olunduğu vaxt anda təəddüd və iştirak vaqe olmağa mane ola. Zeyd və Əmr və gibi. Zeyd və Əmr gibi. Əmrlə Öməri demişik ki, Ömərin vavı yoxdur, Əmrin vavı var. Ona görə burada vavını yazılır. Əmrü gibi. Zeyd ilə Əmr nədir? Cüz'idirlər. Mən də cüz'iyəm. Çünki dedim də, məsələn, mən tarixdə, insan tarixində mənim adım bir danadır. Əslində, özüm də bir danıyam. Özüm də hər ləhzə bir danıyam. Yəni, məsələn, bir saniyə bundan qabaq danışdığımla indikinin neçə saniyə fərqi var. Yəni, o saniyələr mən dəyişdim. Zaman dəyişdim, mən dəyişdim. Bir dünya sillollar içində öldü, bir də sillollar dirildi. Yaşım geçdi biraz. Bunlar hamısı dəyişdim. Amma deyək ki, mən təkəm də, yəni hər halda təkəm. Zeyd və Əmr kimi. Məsələn, külli nədir? A-nın əksidir. Külli nədir? Deyir ki, A-nın əksidir. A-nın əksi nədir? Dedik da, məsələn, külli kitab, adam, xanım, qız, oğlan, Qaradağlı, türk. Siz hər kəsə dünyada əlinizi qoysaz üstündə türk olsa deyə bilərsiniz türk. Amerikada olsun, Kanadada olsun falan türk deyə bilərsiniz. Qaradağlı, tamam Qaradağlılar Amerikada, mən Kanadadayım, o birisi Amerikadadır, o birisi Avustraliyadadır, o birisi Ərəbistandadır, bu birisi filan yerdədir, o birisi Təbrizin yanında Qaradağdadır. O da küllidir. Gül, hər cürə gülə demək olar. Alma, minlər cürə alma ağacı var. Milyonlar alma ağacı var, amma siz alma deyəndə alma da, yəni zehninizə gəlir ki, alma. İndi sarı alma deyəndə küllidən biri ayrılır. Qırmızı alma deyəndə, şirin deyəndə, turş deyəndə, nə bilim, orta deyəndə, bunlar qatışıq deyəndə, acı deyəndə, çal deyəndə, bunlar da hey üzdən cüz'ilədirsiniz onu. Ta yetişəcəksiniz, axır bir dənə cüz'i almaya ki, məsələn, mənim əlimdəki, məsələn, cüz'i alma. Tamam, beləsi olacaq. Külli nədir? Pəs dedi ki, külli A-nın əksidir. Pəs küllinin təhdində cüz'iyyat və əfrad təsəvvür olunur. Küllinin içində, mən misal da vurdum da, adam deyəndə, Qaradağlı deyəndə, tamam, məsələn, orada neçə milyon insan Qaradağlı var, onun içində bir dənə İnsaf Əli o cüz'idir, onun cüz'üsüdür. Onun, Qaradağlının cüz'üsüdür. İndi Qaradağlı erkəklərin ya kişilərin cüz'isidir. Xanımların cüz'isi deyil, məsələn. Cüz'iyyat və əfradi təsəvvür olunur. A-nın insan gibi, insan. İnsan deyəndə bunun dini yoxdur, nəcadı yoxdur, torpağı yoxdur. Hər kəs ki, dünyanın hər yerində görürsünüz, iki ayağının üstündə yeriyir, bizə tay paltar giyinir, qiyafəsi bizə bənzir. Meymun bundan xaricdir, yəni meymun adam deyil. Yəni, normalda özü paltar giyməz. Paltar giydirərlər, bizə tay danışmaz. Əlbəttə biz dilləri baş taparıq, daş taparıq, o başqa bir şeydir, amma hər şeyin bir dili var. Tamam. Təhdində cüz'iyyat və əfrad təsəvvürü olunur, onun içində dedik ki, şey vardı, insan gibi. Məsələn ki, Zeydə və Əmrə nə şamildir və zat şeyün həqiqətidir. Hala, indi burada qutaldı. Dedi ki, məsələn ki, Zeydə və Əmrə nə şamildir? Əmrinə şamil, əmriyə şamildir. Əmrə, Zeydə, Həsənə, Hüseynə, hamısına insan demək olar. Şamildir. Və zat-ı şey. Zat-ı şey nədir? İndi bu da bir ayrı kəlmədir. Zat şeyə. Fəlsəfə kəlmədir, irfan kəlmələridir. Bunlar da işlənir. Şeyin həqiqəti və nəfsidir.
Bir şeyin həqiqəti və nəfsidir. Amma vaqəən biz bilirik bir şeyin həqiqəti. Məsələn, bu almanın həqiqəti nədir? İndi gediblər, yetişiblər ki, bunun içində su var, vitamin var, minerallar var, atom var, nə bilim, filan var. İndi amma bu bunun şeyidir, həqiqətidir, yoxsa bunun həqiqəti bir ayrı bir şeydir. Bu həqiqətdən də anlayış nədir, onu da tərif eləyiblər, eləməyiblər, vaqəən bilmirəm. Bununla belə ki, indi hər halda mən İslami fəlsəfə biraz oxumuşdum, öncələr, yadımda deyil əlbəttə. Pəs, zat-ı şey nədir? Zat-ı şey, şeyün həqiqəti və nəfsidir. Kəlmələri çox gözəl əvvəl tərif edir ki, sonra heç kəs deməsin. Məna, indi mahiyyət mənası dəxi derilər. Yəni, həqiqətə mahiyyət də deyərlər. Gördü ki, həqiqətdə bilmirik ki, bunun doğrudan içi nədir, biz cüz'iyyatdan danışırıq, onun özündən danışmırıq və onun şeyindən danışmırıq. Deyir ki, buna mahiyyət də deyərlər. Mahiyyət nə şeydir? O şeydir ki, təsəvvür eləyə Sifət zat ilə qaim olandır. Sifət nə deməkdir? Qırmızı alma, alabələ alma, şirin alma. Bu şirinlik bu almanın almaya bağlıdır. Alma olmasa şirinlik olmasa. Bu qırmızılıq, məsələn, bunun harası qırmızıdır? Bu qırmızı olmasa, alma olmasa bu qırmızılıq bunda olmaz. Əvvəl gərək alma olacaq, sonra da buna deyək qırmızı alma, sarı alma, ağ alma. O sifət də ondan ibarətdir. Sifət zat ilə qaimdir. Zat, bəs bu alma zat olur onda. Bunu hələ deməyibdir. Görək ki, nədir? Sifət zat ilə qaimdir. Allahın məsələn deyir ki, adildir, mehribandır. Da bunun qabağında Allahın məsələn, Allah həm adil ola, həm mehriban ola, həm də zalim ola bilməz. Şikəncəgər ola bilməz. Cəhənnəm yarada bilməz. Gərək deyək ki, Allah, yəni iki dana, bunda fəlsəfədə edilir, cami elə əzdad ola bilməz. Ziddi bir şeylər Allahda toplanılmaz. Heç kəs də toplana bilməz. Ayrı-ayrı olmalıdır. Ona görə də bəzi fəlsəfələrdə deyirlər ki, məsələn, ikiliğə qaiddirlər də, deyirlər, hər şeyin ziddi vardır. Gecə, gündüz. Soyuq, isti. Sifət zat ilə qaim olandır. İsm nədir? Burada sifəti dedi. İndi gedək sifət. Ondan sonra deyir ki, ism nədir? İsm oldur ki, müsəmmaya dəlalət edə. İsm nədir? İsm odur ki, o şeyin ki, üstünə qoyulubdur, o adı deyəndə o zehnə gələ. O bizi apara ona yetirdən, beynimizi ona yetirər. İnsaf əli nədir? O bir dana sözdür, insanlar yaradıblar, bir dana adamın üstünə qoyublar. O adam ola olmaya, onun haqqında danışanda, adı gələndə zehnimiz gedir ona. Həzrəti Məhəmməd. Məhəmməd deyəndə çoxlu Məhəmməd var. Amma Məhəmməd Rəsulullah deyəndə zehnimiz gedir fəqət o adama. O Rəsulullah, o Məhəmməd onun adıdır. Onun sifətidir. O zatdır, bir varlıqdır. O varlığın adı biz deyəndə Məhəmməd Rəsulullah gedir ola. Amma deyəndə məsələn Fatih Məhəmməd gedir İstanbulu fəth eləyən Məhəmmədə. Deyəndə məsələn Nasiruddin Şah gedir ola. Amma deyəndə Nasir İmamoğlu, məsələn gedir Nasir İmamoğluna. İsm oldur ki, müsəmmaya dəlaləti. Müsəmma yəni o şey ki, ona ad qoyulubdur. Alma, xiyar, kədu, qapı, pəncərə, məsələn, hər şey. Vücud nədir? İndi getdi vücuddan danışır. Vücud varlıqdır. Vücud nə deməkdir? Varlıq. Vücud varlıqdır. Hər nə ki dünyada biz görürük, hiss edirik, eşidirik, dadırıq, təsəvvür edirik,
İki yerə böləcəkdir indi vücudu. Bir olar ki, zehnidə olur, bir olar ki, bizim zehnimizdən eşikdə. Biz olaq olmayaq, o var. Ona vücud deyir. Vücudu xarici, vücudu zehni. Vücud varlıqdır. Parsidə həstidir. Həsti sözü deyir ki, Farsi dilində həsti deyərlər. Qəcən ki, mahiyyət onunla müttəsif olur. Elə ki, qəcən burada gəlir, elə ki, mahiyyət vücudla müttəsif olar. Yəni, mahiyyət dedik nədir? Qeydaq dalıya bir də mahiyyətə baxaq. Dedi, mahiyyət oldur ki, vücudə ya ədəmdə və yaxud ikisinə bilə əla səbil-il infirad qabil ola. Vücuda verilir. Mahiyyət budur. Burada da nə deyir? Deyir ki, vücud varlıqdır, parsidə həstidir, qəcən ki, mahiyyət onunla müttəsif ola. Mahiyyət vücudunla tapılar. Vücuda bağlıdır. Uzun Həsən. Tariximizdə Uzun Həsən. O, mahiyyət Həsəndir, vücud Həsəndir, mahiyyət ona nisbət veririk, onun varlığı. Amma indi yoxdur ki, indi yoxdur əməl. Amma zehnimizdə onu dirildə bilirik biz. Zehnimizdə var indi o. Amma əslində indi o ədəmdədir. Pəs nə oldu? Mahiyyət onunla müttəsif ola. Ana mövcud dərlər. Əgər bir mahiyyət ola, onu deyək, məsələn, ona mövcud deyərlər, var deyərlər, var. Varlıq var. Ki, xaricdə sabit və mühəqqəqdir. Ki, bizim xaric deyəndə, yəni zehnimizdən eşikdə. Dedim, beş başlı insan. O bizim başımızın içindədir. Eşikdə insan var. Bu vücud deyil, mövcuddur üstə. Mövcud yəni əlan vardır. Əlan ya geçmişdə var imiş, bu adam var imiş. Ədəm nədir? Ədəm sözündən də danışır. Ədəm yoxluqdur. Parsidə nistidir onunla mahiyyət mövsuf olacaq. Bu yoxluq. Beşbaş adam yoxdur. Məsələn, deyək ki, balıq adam yoxdur. Bəs nə olur? Ədəm yoxluqdur. Parsidə nistidir. Onunla mahiyyət mövsuf olacaq. Mahiyyətə onu mövsuf elərik. Məsələn, deyək, balıq adam yoxdur. Balıq adam yoxdur. Gəmi adam yoxdur. Təyyarə adam yoxdur. Yoxdur. Amma təyyarə vardır. O vücuddur. Tamam. Mahiyyət mövsuf olacaq. Heç olur, heç olur. Ana mədum derlər. Heç olsa heç. Heç olur, ona nə deyərlər? Mədum. Yoxdur da, heç. Yoxdur. Məsələn, dünyada heç bir beşbaşlı adam yoxdur. Buna deyərlər mədum. Heç olur. Türkçə kəlmədir, heç. Heç olur, ana mədum derlər. Hüviyyət müşəxxəs və müəyyən nəsnədir. Hüviyyət özü nədir? Hüviyyəti gəldi mənə eləyə ki, bizə, bizim Türkçədə, indi Azərbaycanda bu hüviyyət məsələsi çox ciddi bir məsələdir. Və hüviyyətçilik o cür biz yaşam və fəlsəfə, düşüncə yol yöntəmidir. Deyir ki, hüviyyət müşəxxəs və müəyyən nəsnədir. Nəsnə məfhum, düşüncə, varlıq. Hüviyyət nədir? Müşəxxəs və müəyyən. İnsafəli bir müşəxxəs və müəyyən nəsnədir. Təyin oldu. Təyin nədir? Ya təəyyün. Çox gözəl elmi bir iş görübdür. Kitab kiçikliyinə 20 səhifə olmağına, 28 səhifə olmağına baxmayaq cildlərinə, ağ səhifələri ilə, amma çox böyük bir iş görübdür. Təəyyün oldur ki, əşxas onunla bir-birindən mümtaz olunarlar. Təəyyün, təyin olmaq, bəlli. Təyin Türkçədə bəlli deməkdir. Bəlli. Bəlli. Hər şey ki, bəlli ola, o birisindən ayrıdır. Dedik ki, Həzrəti Məhəmməd
Məhəmməd Fatih ilə, Məhəmməd Hidayət ilə, Məhəmməd Heydəri ilə, Məhəmməd Qulizadə ilə, Məhəmməd Həsən ilə, Məhəmməd Hüseyn ilə ayrıdırlar. Bir-birinə, hamısında adda müştərəklər, amma bir-birlərindən ayrılır. Buna deyirlər nə? Təyin edirik, müəyyən, yəni bəllləndiririk, bəlli edirik. Pəs təəyyün oldur ki, əşxas onunla bir-birindən mümtaz olur. Mümtaz ayrılmaq, müməyyiz olmaq, fərqlənmək. İllət nədir? Bu da fəlsəfədə çox işlənir, çox gözəl kəlmələrin üstündə danışır. İllət oldur ki, şeyin vücudinə, ədəminə səbəb ola. Əgər bir şey vücuda gətirilir, ya bir şey aradan gedir, ona illət deyirlər. Korona mərizçılığı tapılması. Nə cür tapıldı? Onun tapılmasına bir səbəb, varlığına bir səbəb var. O səbəb illətdir. Mərizçılığı döktür əməl edir, apandisdir, nə bilim, sərətandır, hər nədir. Döktür əməl edir, götürdü. O mərizçılığın getməyi nədir? İllət döktürün orada olma, ədəm oldu. O mərizçılıq ki var idi, mərizçılıq var idi, o mərizçılıq yox oldu, ədəmə getdi. Bundan tamam. İllət oldur ki, şeyün vücudinə ya ədəminə səbəb ola. İllət o şeydir ki, bir şeyin varlığına ya yoxluğuna səbəb ola. Bais olmaq. Bais ola. Bais olmaq, yəni illət olmaq. İllət. Məsələn, deyək ki, Türkiyədə 6 dişdə bir bal gücü ilə zəlzələ oldu. Deprem oldu. Bir neçə ev yıxıldı, bir neçə də adam öldü. O adamları nə öldürdü? O illət nədir? Zəlzələdir. İndi əlbəttə üstündə bəhs olur ki, əcəba zəlzələ öldürdü onları, yoxsa mühəndislər evləri pisliklər, memarlar pisliklər, o ev yıxıldı. O da illət orada, indi feylən bunun üstünə bəhs olur. Çünki illər zilzilə, siz çöldə olsaz, əgər eviz yaxçı olsa, zilzilənin qarşısına olsa, ölməzsiniz. Zilzilə yıxmazsınız. Zilzilə hər yerdə adam öldürmüş ki. O yerdə adam öldürürsə, o ev düz əməlli tikilməyib də orada ölürlər. Allah göstərməsin, Allah uzaq eləsin, gecindən versin, əgər versə də. Məsələn, Təbrizdə deyirlər, Təbrizin ətrafında Qəradağda Allah göstərməsin, altı gücünə, bir 6 bal gücü ilə şey gələ, yer titriyə, ehtimalən Təbrizdə məsələn, yol yerimək olmaz. Aylar, illər çəkər ki, ölürlər, oradan çəkib çıxadılar. Yəni, haşiyədən danışmıram, mən mərkəzdən danışıram. Haşiyə ki, öz-özünə yıxılar, amma Allah göstərməsin, Təbrizdə bir şey olur. O zilzilə, əcəba zilzilə baisdir, səbəbdir, illətdir, yoxsa mühəndislər, dədənənələr, cana fikir verməmək, kasıblıq, o çox illət saymaq olar. Məlul nədir onda? Məlul kəlməsi də bir kəlmələrdəndir ki, tərif edir. Məlul o şeydir, vacibül vücud oldur ki, üzr, məlul nədir? O şeydir. Vacibül vücud oldur ki, mahiyyəti vücudini iqtiza edə. Tamam, o vacibül vücud sözüdür. Məlul nədir? O şeydir. Hangi şey? Hər şey ki var, o məluldur. Mən məlulam, siz məlul. Məlul, o bir də var məlul deyirlər İranda, şeyə deyirlər. Məlul kəlməsi İranda vəchi müştərəki var. Yəni, məlul həm bir adama ki, məsələn, qolu, əyağı, gözü, başında bir eybi var, ona deyilir. Həm də məlul illətin, o illət ki, yaradıbdır, ona deyirlər. Şey, məsələn, bir şey partladı, qaz partladı. Nə partladı? Qaz. İlləti nədir? Hələ ondan işimiz yox. O məluldur. Korona bir məluldur. Yəni, korona illət deyil. Bir şey onu yaradıbdır. O yaradan ayrı bir şey. Biz onu, amma bu özü məlul. Hər şey ki, vücuda gəlib deyir məluldur. Hər nəmmənə ki, İslam baxışında dünya, hər nəmmənə ki, biz görək, eşidək, iyliyək, dadaq,
ləms eləyək, hər nə yolla bax vardı, deyir o məluldur. Onun bir yaradıcısı var. Bu da fəlsəfədə deyirlər ki, silsilə illət məlul bir yerdə gedib dayanmalıdır. Yəni siz deyin 1 milyard il deyin ki, millət onun illəti var, onun illəti var, onun illəti var, gedəcək bir yerdə dayanmalıdır. Bu da davam etməməlidir. O yer təbiətdə indi məsələn indi onlar ki deyirlər Allah fərziyyəsini qəbul eləmirlər, deyirlər Big Bang olubdu. İndi dini qəbul eləyənlər deyir Big Bang'i kim yarattı, nə ilə yaratdısı məsələsi var. Çünki axı bir dənə gəl illət ola şurada Big Bang ola, öz-özünə niyə oldu? Deyirlər təsadüfdür. Deyir axı yox yerdə nədir bir təsadüf ola bilər? Ciddi bəhslər var. Allaha da elə bu bəhslər var ha. Yəni demirəm ki Allaha yoxdur. Elə Allahda da bu bəhslər var. Hər ikisi də bir növ düşüncədir. Bəhs ciddi fəlsəfi bəhslər var. İndi dedi ki nə oldu? Vacibul vücud nədir? İndi bu gəldi yetişdi sözün axirinə. Hər şey məluldur, məlul şeydir. Şey sözü hər şey ki deyirik adam, ağac, maşın, göy, yer, ulduzlar, ayla, ay, nə bilim su, isti, sıcaq, gül, toxum, alma, ətir, hər nədir söz məluldur. İndi vacibul vücud, vacibul vücud. Bu nədir? Vacibul vücudu mənə elə fikirlərim ki, qutarır. Deyir ki, vacibul vücud oldur ki, mahiyyəti və vücudini iqtiza edə. Deyir ki, özü vacibul vücuddur ki, özü həm varlığın, həm də mahiyyətin özü var. Elə bu var. İqtiza edə, yəni var. Deyir, ola, bu elə ola. Həmişə ola, vacib bu, bunun olmağı vacibdir. Əgər Türkiyə çağırsaq, deyər ki, oluşu vacib olmaqdır. Buna deyirlər vacibul vücud. Yəni gərək bir dənə biləxərə bir yerdə bir dedim ki, silsilə məratib 1 milyard il danışaq deyək ki, o nədir? Onun illəti var. Onun illətinin illəti var. 1 milyard il bu millətlə gedək dalıya. Axırında deyir ki, bir yerə yetişməlidir ki, orada deyək, bir şey var ki, bunun illəti yoxdur. Onun ki illəti yoxdur, amma var. Həm vücudu var və həm mahiyyəti var. Yəni biz onu təsəvvür eləməyə biraz da az da olsa qadirik. Naqis də olsa onu qadirik. Deyir ki, o nədir? Ona deyirlər vacibul vücud. Tamam. Vacibul vücud oldur ki, mahiyyəti və vücudini iqtiza edə. Yəni varlığında zatindən qeyri illətə möhtac olmayan. Özü-özündən sonra bir ayrı illətə ehtiyacı yoxdur. Ayrı bir səbəb yoxdur ki, o görə. Yəni varlığında zatindən, yəni özündən qeyri illətə möhtac olmayan. Mümkün nədir? İndi mümkün də dedi. Mümkün vücuda danışacaqdır. Mümkün oldur ki, vücudunda və ədəmində qeyrə möhtac ola. Mümkün nədir? Mümkündür ki, mənim məsələn 5 dənə nəticəm ola. Nəvəm ola. Mümkün də olmaya. Mümkündür ki, mən məsələn deyək ki, bir nəfər 70 yaşında, bir dənə xanım var idi məsələn şeydə, məsələn desək ki, adam 80 yaşında, 90 yaşında diş çıxada. Bu mümkündür. Heç olmasa beyindir. Amma Çində məsələn bir dənə xanım 85 yaşında dişləri tazaşdan uşaq dişi kimi çıxdı, gəldi üstə. Neçə il bundan qabaq, bir iş bəlkə 20-25 il bundan qabaq belə bir ittifaq düşdü. Buna deyirlər mümkün. Hər şey mümkündür. Birdən məsələn gün gələ dəyə yerə, mümkündür. Olar olmaz ondan danışma, amma mümkündür belə bir şey olar. Mümkündür birdən-birə məsələn onların ki məmləkətlərində bomb atom var, elə öz-özünə birdən partlayar, mümkündür. Hər şey mümkündür. Bəs mümkün nədir? Mümkün oldur ki, vücudində və ədəmində, həm varlığında, həm yoxluğunda qeyrə möhtac ola, bir ayrı illət gərək ola ki, o ya yox ola, ya var ola. O varlığına ehtiyacı var nəyə? Bir dənə ayrısına ki, buna ya yox eləyə, ya var eləyə. Demir illət adamdır ha, hər şey illət ola bilər. Bir dənə milçək illət ola bilər, bir dənə mikrob illət ola bilər.
Onu demir ki nədir. Amma deyir bir illətə möhtac olur. Əgər ol qeyridən qəti nəzər olunsa, vücud və ədəm zatinə və mahiyyətinə nisbət ələs-səva olə. Deyir ki, əgər o şey danışırıq, o qeyridən qəti nəzər olsa, qeyridən qəti nəzər eləsək, ayrı bir şeyə bağlıdır, bağlı deyil, onu deyir nəzərdə tutmasaq, qəti nəzər yəni ki, nəzərdə tutmasaq, vücud və ədəm zatinə və mahiyyətinə nisbət ələs-səva olə. Deyir ki, onun olub olmamağı vücuduna və mahiyyətinə müsavidir. Dedik, məsələn, mənim 5-ci nəvəm ola, 4-cü nəvəm ola. Bunun olub olmamağı dədənənədən qıraqda tutsaq, müsavidir. Amma illətə ehtiyacı var da, illət ola ki, o ola, o uşaq ola. İllət olmasa, gəlməsə bir-birinin dibinə və təslim tutmasa ki, bu şey, biz bu işi istiririk, olmaz. Heç bir tərəf mütərəccih olmaya. Mütərəccih yəni heç bir tərəf yuxarı tutulmaya. Yəni nə ədəm tərəfi, nə şey tərəfi mütərəccih olmaya, qəbul eləmiyor ki, yoxdur. Bizim zehnimizdə əlbəttə həmişə bunları tuturuq da tərcih edirik. Mütərəccih yəni tərcih tutmaq. Birin öndə görürük, birin yaxçı görürük. O yaxçı ya istədiyimiz olmaya. Oradan danışır. Mahal nədir? Aha, getdi mahal sözünə. Mahal. Ana derlər ki, mahiyyəti həddimini təqaza qilə. Hədmini. Mahal nədir? Hara getdik? Mahal ana derlər ki, mahiyyəti təsəvvür edədim bu zehnini. Hədmini, yoxluğunu, ədəm yoxa, aradan getmağını, hədmini təqaza qilə. Yəni, mədum olmağından qeyrinə möhtac olmaya. Deyir, öz-özünə bu mədum olur da, yəni gedə, bir şeyə yoxdur. Pəs, mahal odur ki, mahal sözünü danışırıq. Mahaldır, filan şey mahaldır. Niyə mahaldır? Bir mahiyyəti, həddini təqaza qilə. Mahiyyət həddini, çərçivəsini təqazası nədir? Yəni, mədum olmaq kəndindən qeyrinə möhtac olmaya. Mədum olmasında, yox olmasında özündən qeyri bir şeyə möhtac olmaya. Məsələn, dedik ki, 5 başlı insaf. Elə deyir, bu özündən sonra bir şey möhtac deyil, yoxdur. Özündən sonra nə bizim zehnimizdə var, yoxdur. Ədəm əslində yoxluqdur, zehnidə var, əgər olsa da, o da zehnidədir. Qeydinə möhtac olmaya, bəlkə benəfsi heç ola, yəni heç da, heç yoxdur. Heç demək türkcə sözdür, yəni yox deməkdir, yoxluq. Heç, yəni yoxluq. Əslən vücuda qabiliyyəti olmaya, əslən bu imkanı yoxdur ki, qabiliyyəti, imkanı yoxdur ki, var ola. 5 başlı insaf, imkansızdır. Olmaz. Bu ki, mümtənəül xud dərlər. Mümtənəyə dəxi dərlər. Buna bir ayrı kəlmə ki, buna deyərlər mahalın yerində, o da nədir? Mümtəni. Bunun ikinci adı mümtənidir. Mümtəni yəni qeyri-mümkün, imkanı yoxdur ki, o vücuda gəlsin, olsun, olmasının mümkün yoxdur, imkansızdır. Heçdir. Tamam. Bu ki, mümtəni dəxi dərlər. Qədim nədir? Hələ qədimə geçdi. Mən deyirdim qutarar, amma görürəm ki, yox gedir. Tamamən o İslami filsufların dilində işlənən kəlmələri dənə-dənə gətirir. Əlbəttə, orada elə bir dənə əqlə görə bir şey bu tərəf səfədə gördüm. Bir ləhzə gözüm sataşdı ona. Tamam, gəldik xara dedik ki,
qədim. Şul mövcudə dərlər ki, vücudunun bidayəti olmaya. O varlığa deyirlər ki, onun tarixi olmuyor ki, hangi tarixdə başlayıb? Qədim o şeyə deyirlər ki, qədim. O şeyə deyirlər ki, onun başlanğıcına bir tarix qoymaq olmaz. Fəlsəfədə. Yoxsa bizim dilimizdə deyirik ki, məsələn, qədim zaman, qədimdən məsələn mənzurumuz nədir? 10 il qabaq, 20 il qabaq, 100 il qabaq, 500 il qabaq, 1000 il qabaq, 10.000 il qabaq, 100.000 il qabaq. Buna qədim deyirik. Amma fəlsəfədə qədimin anlamı nədir? Qədimin anlamı bu ki, yəni o şey ki, onun başlanğıcı yoxdur. Həmişə varmış. Yəni ona əslən tarix həmişə sözü də işlətmək olmaz. Varmış. Pəs bu da oldu. Mən itirdim bunu indi. Qədim şul mövcudə dərlər ki, vücudunun bidayəti olmaya. Bidayət başlanğıc. Bidayət başlanğıc. Buna əzəli dəxi dərlər. Əzəli də. Əzəli sözü qədim. Əzəli, əbədi. Bu da həman sözdəndir. Deyir ki, buna əzəli də deyərlər. Ya qədimdir, ya əzəlidir. Fəlsəfədə bu ikisini işlədə bilərsiniz. Əgər vücudun nəhayəti olmaya, sonu da olmaya, yəni, məsələn, deyirik ki, adamın ömrü 100 ildən sonra, 200 ildən, 500 ildən sonra öləcəkdir. Deyirik ki, gün neçə milyard ildən sonra aradan gedəcəkdir. Gün ki var ha bu. Neçə milyard ildən sonra aradan gedəcəkdir. Buna görə taza bir şey oxudum. Mən bilmirdim, deyir, gün, məsələn, yer bir ildə şeyin dövrəsinə fırlanır, günün dövrəsinə fırlanır. Gün özünün o yerəki dövrəsinə ki, fırlanır o şeyin dövrəsinə 200 neçə milyon ildə bir dəfə fırlanır. Adam ili ilə də, gün ili ilə yox. Adam ili ilə hər 200 neçə milyon ildə bir dəfə fırlanır. Hər halda. Bunu taza bir şey oxudum, bilmirəm indi nə qədər düzdür, nə qədər qələtdir, belə bir şey oxudum. Deyir ki, əgər vücudun nəhayəti olmaya, ana əbədi deyərlər. Əzəlinin qarşısı nədir? Əbədidir. Burada kəlmələr hamısı bir-birinə qarşıdır. Ha, məsələn, illət məlul, vacib bu vücud, mahal, mümkün. Mümkün yox ha, mahal. Mümtəni. Qədim, əzəli, bu ikisi bir yerdə əbədi. Bunlar bir-birinə qarşı-qarşıya gəlirlər. Gedək görək şey, dahi nə var? Əgər həm bidayəti və həm nəhayəti olmaya, həm əvvəli, həm sonu olmaya. Nə deyərlər bunu? Ana əbədi dərlər. Əgər həm bidayəti və həm nəhayəti olmaya, ana sərmədi dərlər. Pəs sərməd sözün də mən birinci dəfədir, bunu bilmirdim. Bunu oxumamışdım. Əsl mənasını fəlsəfədə bilmirdim. Deyir ki, əgər bir varlıq ola, elə bir varlıq ola ki, onun nə əvvəli ola, nə də sonu. Ona nə deyəcəyik? Ona sərmədi deyəcəyik. Sərmədi. Hadis əksi qədimidir. Hadis sözündə şeydir. Hadis qədim dedik ki, başlanış yoxdur. Əzəli dedik, qurtuluşu yoxdur. Hadis o şeydir ki, tarix qoyuruq, filan tarixdə olubdur. Filan savaş, filan kəs doğub filan tarixdə. O doğum tarixi, ya yer filan tarixdə məsələn şey olubdur. İnsan Həzrəti Adəm filan tarixdə yaranır. Məsələn, bunlar hamısı nə olur? Bir şey vardır, hadis deyirlər. Bunlar bir qədim olur, bir dənə hadisdir. Yəni bir qədim ki, indi burada qədim ilə hadisin mənasının fərqini bildik. Qədim yəni o şey ki, ucu bucağı yoxdur varlığının, varlığı ilə varmış. Hadis o şey ki, bir tarix qoyarıq ona. Deyək, filan tarixdə olubdur. Tarix hətta milyard illər ola, 100 milyard illər, trilyon illər ola, yenə də o varlıq tarixi var da, yəni. Onu tarix qoya bilərik. Hadis əksi qədimidir. Fəhm elə. Fəhm elə, yəni bilginən, bu üçün fərqlərin bilginən. Aləm, Haqqı Teala'nın maədasına, yəni qeyrinə derlər. Aləm nədir? Aləm sözü. Fəlsəfədə aləm sözü nədir?
aləm sözü Haqqı Teala'nın, Allahın maədasına, Allahdan qeyrisinə, Allahı istisna edir. Allahdan qeyrisinə, yəni qeyrinə dərlər. Aləm. Aləm hər şeydir, Allahdan sivayı. Hər nə ki vardı ona aləm deyərlər. Allahdan sivayı. Allah aləmin içində deyil. Aləm sözü Allahı tutmaz. Ki, mümkünatıdır. İndi bu, hər şey ki Allahdan sonra var, onlara aləmə nə deyirlər? Aləmə. Mümkünat. Mümkünat kəlməsi də burada gəldi. Mümkünat. Bununla da tanış olduq. Bunlar çox mühüm kəlmələrdirlər. Bunları biləndən sonra fəlsəfəni rahat başa tapırıq. Cövhər nədir? İndi getdik cövhərə, ərəzə. Cövhər nədir? Oldur ki, benəfsi qaim ola. Cism kimi. Cövhər o şeydir ki, öz-özünə eləyə bilər var ola, görünə. Eləyə bilər onu görək, ya işlədək. Biləxərə var, varlığın bilək. O nədir? Ona cövhər deyirlər. O şey ki, cövhər oldur ki, benəfsi qaim ola, cism kimi. Hər cismi nəzərə tutsuz o bir cövhərdir. Çünki öz-özünə var. Amma beşbaşlı insan bizim zehnimizdə var. Biz ki, cövhəruq bizə bağlıdır. O beşbaşlı insan. Çünki, məsələn, deyək, bir nəfər gəlir, deyir ki, ağa, mən eləyə bilirəm 12 dana buğd təsəvvür eləyəm. Bu, onun zehnindədir, amma məsələn, mən təsəvvür eləyə bilmirəm 12 dana. Cövhər oldur ki, benəfsi qaim ola, cism kimi. Misli, indi burada bir şey yazıbdır, acır oxuya bilsək. Burada bir şey yazıb ki, bizə ərəz. Fikrim gələk bunu ərəz oxuyaq. Misli ərəz, anunlə qaim olunə dürlər. Olənədirlər. Bəyaz kimi. Ağlıq. Ağlıq nə mənəyə ərəz kəlməsin gəldi. Xob. Ərəz nədir? Ərəz kəlməsi. Cövhər dedik özü-özünə. Ərəz nədir? Ərəz anunlə qaim ola. O cövhər ilə qaim ola. Anunlə yəni cövhər ilə qaim ola. Yəni məsələn deyək ucalıq, uzunluq, yoğunluq, arıqlıq, keçəllik, tühlülük, gözəllik, abıgözlük, qərəgözlük, qərədəlilik, ağdərilik. Bunlar cövhərdirlər. Qırmızı alma, sarı alma, alma ağacı. Bunlar alma ağacı gözəl şeydir, cövhərdir. Amma məsələn bunun qırmızı alması ərəzdir. O alma ağacı, alma gətirməsi, heç nə alması var, nə də ağacı var, amma almasını da gətirməz, şeyini gətirməz. Rəngini də gətirməz. Pəs ərəz onunla qaim olənə deyirlər. Bəyaz kimi, ağdır. Ağlıq bu köynəyindir. O zaman ki, bu məsələn bir şey olmasa, bu ona ağlıq buna yapışır. Yapışıb da ona. Uzunluq yapışıb o varlığa. Bir camid bir şeyə, bir varlığa. Məsələn, müqəddəmat budur. Aha, müqəddəmat qutardı. Məsələn, o qabaq şimdi. Müqəddəmat nə idi? Budur. Müqəddəmat bunlar idi. Bunları tərif elədi, gəldi, qutardı. İndi, müqəddəmat mövcud iki qismidir. Mövcudun indi qeyddə əslə, bir də bilalar bir-bir açır. Mövcud iki qismidir. Vacibdir, mümkündür. Mümkün, dəxi iki qismidir. Mümkün özü də ikidir. Cövhərdir, ərəzdir. Vacib, qədim, mümkün, hadisdir. Vacib, qədim, mümkün, hadisdir. Pəs, həqdən qeyri var isə, bil külliyə hadisdir. Hadisdəndir, ya hadisdir. Yəni, əgər qədimdən sonra hər nə vardı, o hadisdir. Onlarda biz demişdik. Əni vücudunun bidayəti vardır. Hər, yəni mənzur budur ki, onun varlığının bir əvvəli var, başlanğıcı var. Ki, o vücudun, o vücud haqqə müstənəddir. Ki, o vücud haqqə, Allahın haqqına müstənəd. İstinad edilir ki, yəni Allah olmasaydı, o da olmazdı. Allah vardı, onu yaradıb bir tarixdə.
və ondan sadirdir. Allahdan vücuda gəlibdir. Bila vasitə. Allah burada bu yaratmağında bir ayrı vasitədən istifadə eləməyibdir. Yoxsa o illət olardı, Allahlığın illətinin yanında şərik olardı. Əgərcə bəzisi vasitə əsbabı ilədir. Amma deyir, bəzisinin Allah bir vasitə yaradı, bu vasitə ilə. Məsələn, dədənənə yaranıbdır, vasitə olubdur uşağın yaranmağına, beləsi. Əsbab ilədir. Təəmmül et, bunda düşüncülən və murad zahir olə bu miqdar işarət-i istilahə və müqəddəmatə bu məqamidə kifayət edər. Deyir, buracan bəsdir dediyimiz. Əl-arifu bi kəfi yəkfihil işarə. Arifə bir işarə lazımdır, kafidir. Bir qəç qaidə bəyan edəlim. Neçədən də qaidə deyək ki, anın dəxi məqsud növ-i təəlluqi və münasibəti ola. Qaidə ola budur. Ey əziz, əvvəl fəhm ilə ki, insanın nəfsinə səadət əl-uzma və dövlət-i kübra oldur ki, məbdə-i kainatın zatına və sifatına və əsmasına mərifət və yəqin hasil edər. Əvvəlinci qayda budur ki, düşüncünə qəbul edəcəksən ki, insanın nəfsinə, səadətinə, böyük səadətinə və dövlətinə, böyük dövlətinə səadət uzma və dövlət-i kübra. Burada dövlətdən mənzur dövlət şey deyil. O hakim qüdrət deyil ki, sərbazı var, ordusu var, filan var. Dövlət burada çox xoşbəxtlik anlamında, çox o var anlamında, var dərayət anlamında. Oldur ki, əvvəldir o kainatın məbdəyinə, kainat mümkünat. Mümkünat, kainat kürələr filan varlıqlar, mümkünat da yəni həmin də olar. Deyir, onların zatına və sifatında və əsmasında mərifət. Onu yaradana, onları yaradana, kainatı və ya varlıqları yaradana, hadisləri yaradana deyir ki, inanmaqdır. İkinci qayda nədir? Şülvət üzərinə ki, qəvanin ilahiyyədə və əşrai nəbəviyyədə bəyan olunmuş ola. Deyir, elə bu halı nə cür Allaha inanmalı yox? Deyir, o Allaha inanmarıq ki, Peyğəmbərlərin şəraiyində, qanunlarında ona deyibdir ki, belədir. Ona üzərinə. Zira ki, Haqqı Cəllə Cəlaləhu cünün mətali uqul üzərə uluhiyyəti hicablərini qoydu və kendiləri ilə oxam məxluqat arasında rububiyyət yerlərin çəkdi. Labud uqul idrac anın künhi kəmalini idrac etməkdə və valihu heyran olub anın əzəmət-i cəlalinə vasil olmaqda oxam xəlayiq aciz və sərgərdan qalıbdır. Bu səbəbdəndir ki, eyni əyuni uqalanın səhra-i kibriyasında müştaq və mütəhayyir və əlsün-i fusahanın ihsa-i sənasında qasir və fatir olmuşdur. Şeir, Təbarəkəllahu varid eynəhu hücbun fəleysə ya'ləmu illəllahu mallah bu vəcihdən tamam, oxumayaq. Da geçdi burada içəriyə, kitabın içəriyinə getdik. Kitab çox uzun kitab deyil. Bunu əgər biraz hövsələ xərcə versəm, ən çoxu 3-4 saata bu kitabı kamil başdan başa oxuyaram. Məncə bu kitab bununla belə ki, əl yazmasıdır. Amma çox gözəl yazılıb, çox sadə yazılıb. Mən sevdim. Və kaş bunu, məsələn, mən Hövzə elmiyyədə oxuyanda bunu versəydilər, oxusaydım, daha rahat düşünərmişəm. Farsca, ərəbcədən farscaya tərcümə eləyib, farscadan türkçəyə tərcümə eləyəndə beynimiz qatışırdı. Bir də mənə tay çox uzun deyəndə sözü, neçə dəfə təkrar eləyib deyəndə zehində qatışır. Gərək elə bir dəfə deyəsən, insanların zehnində qalır. Görək ki, axir səfədə əcəba buradan bir tarix tapa bilər miyiz bu kitaba? Axir səfəyə baxıram, axir səfənin hamısı da demək bir çox yeri duadır.
İlahi ne'meti fوقunda heç ne'met dahi mütesavvir معقول deküldür. İmdi bu keramet uzma caiz olmadı ki vaqi ola. İlla şul afzali emkinede ve eşref megamide ki ol dar gerardır. Ve illa beyn الفانی بین الالفانی و باقی فرق قلمز و الا بین الفانی بین الفانی ده الفانی یعنی فانی بین فانی و باقی فرق قلمز imdi ey aqil sən dəxi bu nüktədən fəhmi ilə dünyada şunlar ki çeşmi sərlə ol zat-ı biçun görürüz dəxi laf edərlər. Necə davayı cəzaf edərlər. Necə davayı cəzaf haman cəzaf edərlər. Allahümme erzıqnən nəzərə ilə vəcikəl kərim fi a'lal cinani ma'as-siddiqin ya zəlmənni vəl ihsan. Şeir چونیست بدید غایت دانستن در شأن تو نیست آیت دانستن این به که به عجز روی بر خاک نهی کوتاه چه گنی حکایت دانستن ذکر اسماء husna منظوم Allah'ın indi buradan gəlir zikr əsma-i husna mənzum. Şeir şeklində Allah'ın gözəl adlarını sayır. Allahu nurun xaliqun kəbir, müqəddemun muaxxarun bəsir, hadiun valun əvvəlun və axar, birrun hafidun batinun zahir, البارع الرحمن الرحيم القادر المقتدر القيوم الواحد المتين الجبار المتعال الصمد القهار المالك المبدع المعبود یا معبد الحكم اللطيف المجيد المعني الغني الجليل العليم الحكيم الوكيل و مؤمن و مقسط و مانع و حافظ و باعث و جامع متصور محیمن نافع المتکبر الولی الرافع الملك المنتقم المجيب الوارث الودود الحسيب القابض العلي العظيم الباسط الرزاق الكريم الحي الفتاح الوهاب الواسع الغفار الغفاز التواب من فکرم غفار جری بخوناخ غفار التواب الحق المحسن الشکور باغ حلیم رؤوف خبیر انصار الزار العفو الغفور العفو الغفور ذو الجلال والاکرام الصبور هو المبعث القوی الشهید الرقیب العزیز الرشید. Allah'ın o sıfat-ı hüsnasını yazır. Huvel muezzul mu'dil mugib ya mugit el-hamidul el-halidul muhiyyul memit el-adlul macidul semi el-vacidul selamul bedi' temmetul kitab به اون الله الملک المنان. Tarix zıt koymayıb mütəəssifانə və adını da yazmayıb kim yazdı. Yəni heç zıt bu kitabdan əslində bizim əlimizə keçmədi, illa o şey ki yazıbdı. Çox gözəl bir kitab hər halda. Mən bunun dua yazacaq idi. Çox sevdim yəni. Adam duanı istəyir. Dedi də əvvəldə dedi ki, mən bu duanı məndən istədilər yazam. İlahi əuzu bi afvika min iqabika və əuzu bi rizaka min səxatika və əuzu bikə minkə la əhsa səna'ən əleykə əntə kəma atəytə ələ nəfsik
bu münacat etdiyi kələmat. İndi buracan bu kəlmələri istirdi bunları məni eləsin. Bunu məni eləmək üçün getdi müsəlman toplumunda işlənən sözcükləri bir-bir topladı. Dedi ki, bunları əvvəlcə düşünək ki, İslam düşüncəsində, müsəlmanlar düşüncəsində, İslam yox, müsəlmanlar düşüncəsində bunları müsəlmanlara tay, düşünməsən, alimlərinə tay keçirsələr vaxtı var idi, onlar bu mənini belə düşünüblər. Siz də bunu belə düşünməsəz, İslamda işlənən sözcükləri düşünməzsiniz. Onun üçün duanı da başlatmazsınız. Buna görə ki, duanı başlatmazsınız, gəlin mən sizə deyim ki, bunların mənası nədir? Ondan sonra da gedək o duanı açıq görək, o dua nədir? Məncə çox cəlib bir kitabdır. Mən duasını oxumadım, görəm ki, nəcür deyir, nəcür demir, amma elə bu iki müqəddəməsi bu gözəllikdə gəlibdir. Umarım ki, kitab özü də bundan gözəl olar. Bu etiqadat kitabı deməyək, hətta dua kitabı deyək. Bəlkə indi bunu oxuyandan sonra biz eləyə bilirik, bunu milak eləyək, ölçü. Milak ölçü, tərəzi. Bunu tərəzi eləyək. Məsələn, məfatihi, nə bilim, filanları, bəhmanları qoyaq bunun qarşısına. Əgər bunlarla düz gəlsə, qəbul eləyək. Əgər bunlarla düz gəlməsə, ataq qırığa. Əlbəttə, bunlar da mütləq deyil. Bilirsiniz, bu kəlmət də ki, deyibdir. Bunlar da məsələn, 1000 ilin sözüdür, 1200 ilin, 1300 ilin, 1500 ilin, 2000 ilin, 5000 ilin sözüdür. İnsanlar yaratdığı sözdür. Bunu bəlkə ayrı cürdə tapmaq olar. Yəni, ayrı cürdə demək olar, ayrı cürdə düşünmək olar. Amma o ayrı cür düşünəndə gərək kəlmələri ayrı cür məna eləyəsən. Ya da taza kəlmə yaradasan ki, bunlardan istifadə eləməyəsən, taza bir kəlmə yaradasan, o kəlmə ilə aparasan. Məsələn, adam deyir ki, tez, antitez, sentez, taza bir şey yaradıb da, o illət məlulun yerindən keçibdir. Məsələn, illət məlulundan danışanda o mənini vermir. Gəlibdir, deyib ki, tez, antitez, sentez. Bir şey gətiribdir ki, illətdən danışmasın. Əslində, məlullardan danışır, amma ad qoyur. Ad qoyanda o düşüncə dəyişilir. Bizlər də əgər istəyək bunun tərsini düşünək, şərək taza bir sözlər yaradaq. Çox-çox Allah təbarək və teala'ya şükür olsun. Minnətdaram, minnət çəkirəm Allahdan ki, lütf eləyibdir, şükür edirəm. Bu günü bizə qismət eləyibdir və bu gün bu kitabla, dərin kitabla tanış olduq. Mən sevindim. Çox gözəl bir şey. Umarım ki, sizlər də çalışasınız. Mən əlbəttə çalışmalıyam. Allahın lütfü şamil olduqca daha çox kitablarla tanış olmalıyam, daha çox kitabları görməliyəm, daha çox kitabları Türk dünyasının yaradıcılığından, düşüncəsindən, təməddün dedikləri ki, biz Türkçə uyğarlıq deyirik ondan, o birisi fikir mərkəzli kitablarla tanış olmaqla inşallah ki, türkçülüğümüz güclənə, müsəlmançılığımız güclənə və düşmənlərimiz yaratdığı düşüncələri, bizi tərbiyyət elədiyi düşüncələrdən uzaqlaşaq. Çünki biz hər nə qədər girsək bu gölün içinə, bu uqyanusun içinə, elə bilin 2 dənə uqyanus var. Biri uqyanusu Aramdır, biri uqyanusu Nəmənədir. Ətləsdir. Siz gəlin, bu uqyanusu Aram ki, Türk dünyasıdır. Bunun içinə girəndə də o düşmənlərin işğalında olduğu uqyanusdan çıxırsınız, qaranlıqdan çıxırsınız, girirsiniz bu uqyanusa ki, işıqlıqdır. Çox gözəl, mən çox sevdim. Umarım ki, dostlarımız da bu kitabı tanıyalar, tanıdalar və insanlara göstərərlər ki, türklər duanı da fərqli düşünmüşlər. Bəlkə də o gündən ki, biz duanı əlimizdən, bu düşüncəni dua haqqında bizim əlimizdən alıblar, namaz haqqında bizim əlimizdə alıblar, ibadət haqqında bizə bunu əlimizdən alıblar, ingilislər istədikləri şəklə düşmüşük. Yəni, ingilislər nə deyiblər? Deyib, orada əzan səsi gəlir, deyir, zərərli yoxdur, mənə deyib, yox, deyir, onda qışqırsın. Zərərsiz eləyin, yəni onu. Ya, görür ki, hindili inək işir, deyir ki, o niyə cürürlər? Deyirlər, bunların dinlədir. Deyir, tamam, bizə zərəli yoxdur. Deyir, onda mən də gedim əlimi yuyum, içmət da. Gedir ondan içir ki, qoy,
Bunlar daha çox yapışsınlar. Onun xaricəli bunu yapışandan sonra Avropalı, ingilisli inəyin bu qədər şeyin istəyəndən sonra mən niyə istəməyim? İndi bu qədər məsələn Xumeyni gələndə tamam bu səfirlər filanlar, xarici səfirlər gedirlər onun dalısında namaz qılırdılar. Namazda. Onda məsələn bu da deyir ki, amma namazın nə təsiri var idi? Hər halda türklərin məncə bu kitaba baxaraq mən deyirəm ki, mən bu kitabı ülgü götürürəm. Burada duaya belə fəlsəfə ilə baxır. Duaya fəlsəfə ilə baxan kitabı mən qəbul edirəm, düşüncəni qəbul edirəm. Sağ olun, sağ qalın.